İsrail hərbiçiləri Qəzzanın mühasirəsini tamamilə başa çatdırıb. İsrail Müdafiə Qüvvələrinin rəsmi nümayəndəsi Daniel Hagarinin sözlərinə görə yeraltı və yerüstü hədəflərə iri miqyaslı hücumlar təşkil edilir. Hədəf deyəndə söhbət Həmasın infrastrukturu, silahlı radikallar və onların komandirlərindən gedir. Yerli əhalinin çıxışı üçün zolağın cənubunda humanitar dəhliz fəaliyyətini davam etdirir. İsrailin baş naziri Benyamin Netanyahu isə əsirlər azad olunana dək atəşkəs olmayacağını bəyan edib. Actually creates